Selam olsun herkəsə, əziz dostlar, tanışlar, qardaşlar. Bugün sizə ölkəmizin, Azərbaycanımızın səfalı yerlərindən biri olan Lənkəran rayonunun Xolmili kəndi. Meşə massivinə malik olan ərazilərindən danışacağım. Yəni, bura çox səfalı yerlərdir. Dəniz qırağı meşə massivinə malikdir. Palıd meşələri gördüyünüz kimi. Üzü dənizə sağ tərəfdə Vel kəndi, sol tərəfdə Xolmili kəndidir. Və Xolmildən sonraki kənd kənar meşə, aşağı nüvədi Sütəmurdov kəndləridir. Bunlar dəniz qırağı meşə massivinə malikdir. Çox səfalı yerlərdir. Çoxu Xolmilinin bu meşə massivinə, dəniz qırağı sahil ərazilərinə malik olduğunu bilmir. Çünki kəndimiz hardasa bir 200-300 metr aralda yerləşir dəniz qırağından. Amma bura bizim ərazilərdir. Bizim Xolmili kəndinin əraziləridir. Qabaq bura energetik lager olub. Maraqlı faktlar ondan ibarətdir ki, Xəzər dənizi 5 ölkə ilə həmsərhəddir. Mərkəzi Asiya ölkələri, Rusiya, bir də İranla bildiyiniz kimi həmsərhəddir. Və bu Xəzər dənizinin ən dərin yeri bizim kəndimizin Xolmili və Kənarmeşə kəndi ərazisinə düşən hissədən 1000 kilometr dənizin içinə tərəf desək olan hissədir ki, bura Lənkəran çökəkliyidir. Ən dərin yer oradır. 1124 metrdir Xəzər dənizinin ən dərin yeri və coğrafiyada bilənlər bilir ki, səhv etmirəmsə 1124-1200 metr belə deyək təqribi. Ən dərin yer Xəzər dənizinin bu hissəyə düşən, bu əraziyə düşən yerləridir. Maraqlısı da budur ki, nəyə görə bu belədir? Çünki bizdə dağlardan, xambulandan şirin sular axır bu kənd ərazilərində. Odur, kənar meşədir, Xolmilidir, Veldir, bir də Siyavar kəndinin dəniz hissəsində olan kütüm, yəni ziyad balıqları çox dadlı olur. Yeraltı şirin sular bizdə dənizə axır. Bizdə dənizin sahilini bir təqribən 7 metr qazsan şirin su çıxır. Buna bir ayanı sübut olaraq, bu bulaqdan 7-8-i meşə massivində var. İkisi Xolmili kəndinə düşür. Artizan bulağıdır, şirin sudur. Öz kəndimizdə 3 metr yarım, 4 metrdən quyu suları çıxır. Yəni, çox gözəl, səfalı yerlərdir. Mənim ömrümün 27 ili bu kənddə keçib. İndi 3 ildir qürbətdə yaşayıram. Həqiqətən 3 yay idi, 3 il idi yay fəslini. Burada keçirə bilmirdim. Rusiyada yaşayırdım. Öz də elə yerdəki Severdə, 50-60 dərəcə soyuq olan yerdə, maruz olan yerdə. O da çox darıxmışdım bu kənd üçün, öz kəndimiz üçün. Bizim qürbətdə yaşayan Azərbaycanlarımız, həm yerlilərimiz, həm kəndçilərimiz var. O da mən elə bilirəm ki, bu videonu həqiqətən çox səmimi olaraq hazırlayıram. Yəni, reklam xətrinə yox. Bunu hazırlayıram ki, hamı baxsın, bu kəndi bir yadına salsın. Qabaqlar burada obyektlər vardı. Energetik lager idi. Buradan liseylərdən bura istirahata gəlirdilər tələbələr, məktəblilər və digərləri. İndi bura sərhəd qoşunların nəzdində istirahat mərkəzləridir. Bu qədər. Sağ olun.